Yollarda baş veren qəzaların sayının, eləcə də piyadaların vurulması hallarının artması Sumqayıt şəhər polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşlarını hərəkətə gətirib. Elə bu məqsədlə də yol polisi əməkdaşları yol hərəkəti qaydalarını kobud şəkildə pozan piyadalara qarşı reyd keçiriblər. Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, çox təəssüf ki, əhali piyada keçidlərindən düzgün istifadə etmir. Yolun qadağan olunmuş hissəsindən keçərək, həm özləri, həm də nəqliyyat vasitələri üçün ciddi təhlükə yaradırlar. Bəzən belə təhlükələr ciddi qəza ilə, bəzən də təəssüf ki, ölümlə nəticələnir. Sumqayıt şəhər yol polisi şöbəsinin əməkdaşları əhali arasında dəfələrlə maarifləndirici tədbirlər aparsalar da öz talelərinə biganə yanaşan yoldan istifadəçilərin sayı təəssüf ki azalmır. Reyd əsnasında qayda pozan bəzi piyadalara şifahi xəbərdarlıq edilib. Reyd zamanı yol hərəkəti qaydasını ciddi şəkildə pozan vətəndaşlar haqqında inzibati protokollar tərtib edilib. Məlumat verildi ki, yol hərəkəti qaydalarına qarşı səhlənkər yanaşan piyadalar üçün bu kimi reydlər şəhərin müxtəlif ərazilərində mütəmadi olaraq həyata keçiriləcək. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.